Mən Əli Vəli Cəlaloğlu, 1958-ci il təvəllüdlü, 23 il Yeni Ələt Refurjatı Vaqon Deposunda stajım olmağına baxmayaraq, pensiyama 5 il qalmış, keçmiş rəyiş Ağayv Allayar və onun oğlu Cavid məni bəzi səbəblərdən, o aydın məsələdir, bunu bütün sosial şəbəkələrdə yayılıb, yəni məndən tələb etdikləri məbləği çatdıra bilmədiyim üçün məni öz xahişimlə işdən çıxmışam deyə yəni hamı yazmış kimi mən də yeni Ələt Refrijerat Vaqon Deposundan öz xahişimlə ərizə yazıb işdən çıxmışam və Şərq Deposuna qəbul olmaq üçün işə durmaq üçün də ərizə yazmışam. Bu respublikada tendensiya alınmış bir vərdişdir, yəni bəzi idarələr öz adını dəyişməklə deməli, bu insanları neçə il zəhmət çəkmiş bir müəssisədə insanları işsiz qoyub, yəni pensiyasına 3 il, 5 il qalmış mənim kimi, yəni mən öz nümunəm, özümü göstərim, yəni mənim kimiləri çoxdur. O cümlədən mənim, yəni elə bir vəziyyət yarandı ki, mənim artıq pis vəziyyətdə, yoxsul vəziyyətdə yaşayırdım. Pulum olmadığı üçün mən onları, yəni istədiyim məbləği bayaq dediyim kimi çatdıra bilmədim. İndi mənim artıq bir il yarıma yaxındır ki, işsizəm. Yəni idarənin adı dəyişilib, başqa bir müəssisə adı ilə fəaliyyət göstərir, ancaq eyni funksiya, eyni yükdaşımadır. Ancaq məni təzə tətbiq olunan müdiriyyət məni yad bir adam kimi heç biri yaxına buraxmır. Haçan yaxınlaşıramsa deyir ki, sən bizim işçi deyirsən. Mənim də ki, yəni bəzən deyir ki, bu vaxtda sən haradaydın və nəyə görə müraciət eləməmsən, şikayət etməmsən. Yəni mən təzə müdiriyyətin də qabulunda olmuşam. Onlar mənə rişxəndlə deyirlər ki, bu vaxtda sən niyə müraciət eləməmsən bəzi orqanlara, indi bizi gəlib tanımsan, bizim yaxamızdan yapışmışsan. Amma mən sübut üçün göstərirəm, mənim müraciət etmədiyim orqan qalmayır. Elə Dəmir Yol Qapalı Səhmdar Cəmiyyətinin rəisi Cavid Qurbanova, birinci məktubu. İkinci məktubum Respublikanın birinci vitse prezidenti Mehriban xanım Əliyevaya yazmışam. Üçüncü məktubum da cənab prezidentə göndərilib. Hələ də ay yarıma yaxındır ki, yəni hələ ki cavab yoxdur. Ancaq mən onu bildirmək istəyirəm ki, mən yəni ki, bu il yarımda öz haqqımı tələb edirəm. Çünki mənə qarşı böyük haqsızlıq olur. Mən öz işimi bilən və öz işimdə həmişə yəni nümunəvi olan bir şəxs olmuşam. Mənim hansı müəssisədə işləmişəmsə, elə bu müəssisənin özü olsun. Mən dəfələrlə mükafatlandırmışam. Yəni əmək kitabçama baxıb öz dəfələrlə sübut eləmişəm ki, mən yəni işləmişəm, mən evdə yatmamışam. Məni bəzən elə həmən ki, mənim 20 il məndən yəni sonra işə gələn bir hansısa kiməsə güvənən bir oğlan mənə yəni ki, işləmirsən, işi bilmirsən adı ilə yəni bu formada məni işsiz qoyub. Yəni dəfələrlə yenə də təkrarlayıram ki, Cavid Ağayev mənə şəxsən üzümə sən artıq qocalmışsan, sən işləməyə sənin taqətin qalmayıb, sən artıq getməlisən. Nəyə görə ki, mən ona istədiyim məbləği çatdırmamışam. Və onun ətrafında bəzi indi özün ona qüvvət verənlər şəxsən onların iştirakı ilə məni bu formada işsiz qoyublar. 2 ilə yaxındır. Mən də yenə də dəfələrlə müraciət eləmişəm bəzi orqanlara. Təkrar təzədən yenə də cənab prezidentə müraciət edirəm. Cənab prezident, yəni sizin həmin yerlərdə qoyduğunuz işə təyin etdiyiniz məmurların fəaliyyətsizliyi ucbatından əhali çox böyük əziyyət çəkir. Elə bunun bariz nümunəsi küçələrdə bu ixtişaşların görürsünüz, bu artıq təsdiqidir.
Xahiş edirəm, məmurlar öz işinin öhdəsindən gəlmirsə, yenə də deyirəm, mən göstəriş verməyə hüququm yoxdur. Ancaq xahiş edirəm, insanları incidirlər, həqiqətən də. Hara, hansı idarəyə gedirsənsə, bəzən elə bir məmur var ki, əvvəl işləyir. Amma ki, elə ki, Respublikanın birinci, ikinci vətəndaş, yəni şəxsi ilə qohumluq əlaqəsi yaradan kimi başlayırlar şişməyə, artıq şar effekti yaradırlar. Göydə gəzirlər, əhaliyə yuxarıdan aşağı baxırlar, əhalini adam yerinə saymırlar. Bəs bunun axırı olmalıdır ya, yox. Yenə də təkrar deyirəm, xahiş edirəm, mənim, yəni hüququmu müdafiə eləyərək məni öz işimə bərpa olmağında mənə köməli eləyəsiniz. Dəfələrlə xahiş edirəm. Yəni günahkar şəxslər cəzalandırılsın. Məni bunlar təkcə işdən çıxartmaq yox, məni həm də təhqir ediblər. Çünki mən işimi bilən adam məni bu formada işsiz qoyublar. Yəni yenə də maşın gəlir.